Açma yerinə baxaq. EGR-dir, əsas budur. EGR klapan, bəli. Bəli, klapan. Amma o EGR klapanı çoxsa ləğv elətdirir, Euro 2 yazdırır. O, brava, mən sənə bir dənə söz deyim. Euro 2, nə bilim, Euro 3. Bunlar hamısı yalan söhbətdir, onu yaza bilməz. O kompüterlə sadəcə beynində qalıbamısı Euro 5. Yox, proşivka deyir, yazırlar. Hə, proşivka deyəndə mənim qardaşım, mən sizə onu da açıqlamasını verim. Onu onlar sadəcə oradan, beyindən funksiyasını, bunun... Klapanın funksiyasını, yegeri. Yegeri, bir də sarcı bir filtrin funksiyasını elə bil dondururlar. Şo, ama maşın yenə Euro 5-dir. Başa düşdüm. Yəni ona görə farsunka da Euro 5 qalır axı. Bir dənə sən razılaş. Beyindir Euro 5, sadəcə beyindən ayrılırlar onu. EGR-dir, sarcı bir filtrin. Əsas farsunkadır da problem yaradan yəni. Bəli. Euro 5 Hyundai dizellər problem yaradır bizim yanacaqda. İndi bu uyğun gəlir, bu Euro 4. Ondan ötürü, ondan ötürü separator var, separ deyirlər. Separator qoyursan, o yanacağın tərkibindəki olan parafinidir. Nə bilim, kükürdüdür, suyudur, hamısını təmizləyir. O da gəlir, çıxır 400-500 manata. Lazım olsa, faydənim var. Belə bir şey yəni mümkün? Var, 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 var. 80 minlən bir də filtri dəyişilir. Bir də bir söz deyim, bu EGR klapan deməli, deyirlər ki, EGR klapan olanda yağın ömrü az olur. Yəni, yağı qaraldır istərsəmək. Yox, buna abarot. Üstünü verir də təzən, mundar üstünü. Yox, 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 mən sizə deyim, onların yenə də gəlir sıradan çıxmağının səbəbi hava filtridir, bu bir. Ona görə ki, toz, torpaq, yağlı, mağlı o yanmış qazı təzdən geri döndə, yanmış qazı təzdən yandırır. Bəli, bəli. Orada onun funksiyası olur. Bu da toz torpaqlı nətər olur. Gedir toz torpaq klapandı, tutur ilişir və olan sıradan çıxdı. Nə oldu? EGR-in MP-çəyi yandı, motorçiki yandı, elektron deyək. O EGR-in o klapanı bizim yanacağa görə yəqin belə qurunt bağlayır da, yapışırır belə. Yanacağa görə yox, yenə deyirəm, hava filtrinə görə. Havaya görə. Bəli. Zizibilli hava, o palçıqlı, yağlı, tozlu, torpaqlı hava gəlir, girir orada, tutur və salam. İyi, ora zibil bağlanır, dizeldə hava ilə işləyir. Hava da çatmayandı, pisə o. İndi bax, bu EGR klapanı indiyə kimi açılıb açılmadığını biz bilə bilərik. Bilirik ki, açılmayıbdır. 100% açılmayıb. 100% açılmayıbdır. Nə bu, bunların ağzından bildiniz, yoxsa nədən bildiniz? Bəli, pop qaykasına baxan kimi bilinir. Özə 150 min heç nədə ki, üçün. Müsəkə görə nə çıxılmədi maraqlıdır? Görürsən, qardaşım, bax, bu, bax, görürsən, quruma. Bax, sarcı bir filtrdə, bax, bu vəziyyətdədir, gördün, qardaşım. Bu da elektronikadır. Bax, həmin naqar tutur orada, ipsi o. İndi əsas aşıya. Əsas, ba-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 
zaklin etdi. Deyən qoy onu açsa. Ha, ümumiyyətlə açılmır. Bəli. Deməli təmiz bağlandı. Hoppa, açıldı. Əla. Görürsən bizim dizeldən olub yoxsa orada olub elə? Yox. Ha, indi o ilişməyi var. Açılmağını açıldı. Bir açıb təmizləyəndə yerdə. Yox, yerdə lazımdır. Elə onu orada işlədib təmizləyəcək. Qoy pişir olsun, indi bir dəqiqə. Mən obrisi maşında elə bu turbanzalı su ütülmüşdüm. Elə bir su ütələdim, mən maşın işləməyindən tutdum ki, bunda yer tutulubdur. O belə əsmən, o açıb bağlamalıdır. Ona neçə min kilometrdən bir baxmaq lazımdır yegərə? Yegəri, qardaşım, dizeli. Heç olmasa 15 gündən bir ayda 2 dəfə şəhər içində, şəhər daxili 50-60 sürülür maşın. Bəli. Onda sadəcə bir filtri var. Gəcləyək də, o da yığılır ora. Yığılır, tutulur. Tutulanda həm motorun hərarəti qalxır, temperatur qalxır. Maşının çəkimi düşür. Bunu heç olmasa 15 gündən bir ayda 2 dəfə sürə-sürə ikinci skorusda abarot 2800-3000 abarotda 8-10 dəqiqə yol gətirməlisən. İkinci skorusda sürətin olur 50-60. Motorda 3000 devirdə. Özü hava sistemində, qulşiter sistemində təmizləyir. Və ən qəşəngə, ay onu yardırım, ay nə bilim, nə eləyim. O vaxtı tutulur ki, mühərrik yağ yiyir.
gedir, saz ve filtri tutur. Tutur. O şey nəfəs ala bilmir. Bak, o bizim Nissan'da ləğv olunub, düzdürmü saz ve? Olunub, olunub da. Onu ləğv eləyiblərsə, onda onu beyindən də prosip eləyib, söndürüblər. Yəni o ləğv olunmayında yaxşıdır mənim üçün, pisdir orada? Yox, əslində işləməyi yaxşıdır. İşləməyi yaxşıdır. İşləməyi yaxşıdır. Daha o şey tutulub, motor yığılanda, yağ yiyəndə, eləyəndə tutur. Soyuq-soyuq maşın xodlanır, isinəndən sonra xodlanır. İki xabarotda qalır, işləmir də, abarot da atır. İndi gedin VD40 alım, nə onda? Bir dənə VD40 götürək, onu bir dənə təmizləyim, bağlayab yerinə. Yaxşı. Maşın normal işləyir.